tədbir iştirakçıları, bu günləri Xətay Sənət Mərkəzində yığılmamızın əsas məqsədlərindən biri gələcəyimiz olan uşaqların doğma diyar devizi altında keçirilmiş sərgisinə doğrulmuş. Doğrudan da uşaqların həm estetik zövqünün yüksəlməsində, onların rəng uyumunun formalaşması və onların təbiətə münasibəti, hər tərəfli inkişaf nöqteyi nəzərindən keçirilən belə sərgilərin say baxımından Xətai Sənət Mərkəzi üstünlük təşkil edir. Bugünkü sərgilərin məqsədlərindən biri məhz gələcəyimiz olan evladlarımızın, onların dünya görüşünün formalaşması və gələcəyə olan münasibətlərinin çəkilənməsindən əsr edilir. Və bu günləri biz doğrudan da qürur hissi ilə yerinə yetirilmiş bu işlərin, yəni hər bir uşağın yaratdığı əsərlərin məna, məzmunu və onların ideyası, onların dünya görüşü, təbiətə olan münasibətlərinin xüsusi izlərini görə bilirik. Doğrudan da bu işlərin yerinə yetirilməsi çoxsaylı uşaqların əl işlərini, 1800-ə yaxın əl işləri içərisindən seçilməsi, belə bir zəhmətin, belə bir münasibətin ərsəyə gəlməsindən sonra işlərin yerinə yetirilməsi təbii ki, Azərbaycanın çox tanınmış xalq rəssamları, ondan sonra sənət biliciləri tərəfindən münasibət bildirilmiş və onların belə bir qərara gəlmişdir ki, hər bir əsər öz yəni, yaş həddinə uyğunlaşması və onların formalaşmasına baxmayaraq hər biri qiymətli və dəyərli əsərlər hesab edilir. Və bunu, bu nöqtəyi nəzərdən Xətai Sənət Mərkəzi, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi tərəfindən və bir çox təşkilatlar tərəfindən qərara gəldi ki, hər bir uşağa diplom, yəni sertifikat verilsin. Və bir çox nominasiyalara uğurla, yəni görə diplomlarla da tərtib ediləcək uşaqlarımız və bu nöqtəyi nəzərdən və uşaqların əsərlərinin say baxımından çox olmasına görə təşkilatçılar qərara gəlirlər ki, iki istiqamətdə sərgi yerinə yetirilsin. Birinci istiqamət məhz 6-12 yaş arası, 5-12 yaş arasında müəyyənləşib. Təbii ki, burada biz 5 yaşdan da kiçik uşaqların əl işləri ilə rastlaşdıq və onların o dünya görüşlərinə formalaşmasında rəngin, formanın, məzmunun rolundan biz dəfələrlə şahidliyik. Və bu nöqtəyi nəzərdən 6, yəni 5-12 yaş və 12-17 yaş arasında olan uşaqların əl işlərindən ibarət olan sərgi ilə biz inşallah yəni bu sənət mərkəzində, bu qaleriyada biz onların tamaşaçıların öhdəsinə ixtiyarına veririk. Bu nöqtəyi nəzərdən biz bu günləri bizim sərgimizdə, məclisimizdə Azərbaycanın çox tanınmış rəssamları iştirak edirlər. Və bu nöqtəyə nəzərdən mən Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı Ağali İbrahimova söz verirəm. Buyurun, Ağali mənim. Sami bəy, çox sağ olun, əziz balalar və siyahımızı gözəl sərgini təqdim etmək istəyirəm. Bildirəyim sizi, Cənab Prezident Sənən Cəminlə, Cümhuriyyətin 100 illiyi nəinki Azərbaycanda, dünyanın çox yerlərində sərgilər, konsertlər, tamaşalar olunur. Və bir də siz Xətai Sənət Mərkəzində bizim çox hörmətli Zahid müəllimin əməyi ilə belə bir gözəl sərgi. Yəni, mən bu sərgiyə baxanda gördüm ki, bu da 3 yaş yarımda 17 yaşa kadar. Amma bir gün biz 3 yaşından 10 yaşa kimi bizim gənc balalarımızın işləriyle tanış olduk ve onlara mükafatlar, diplomlar verildi. Bildirmek istedim, ben çok dəqiq bütün işlere baktım, gördüm ki bizim bağlarımız necə öz xalqının tarixini bildirdi, internet vasitəsindən ya öldə, baxırlar televizyon vasitəsindən ve hayatın bütün sahələrindən sizin Qarabağ mövzusunu, sizin əmək, deməli, kəl həyatında, bütün məişətdən deməli, artırlar və öz fəlsəfi fikirlərlə ibarət əsərlər yaradılar. Mən bu çox vaxtınızı almaq istəmirəm. Və mən burada 3 rəssamı qeyd etmişəm, yəni 3 yaş yarımda, 5 yaşa kimi, 5 yaşında bizim Azərbaycan Xalq Rəssamı Profesoru Arif mənim mənəcəm və ilk növbədə mən çağırmaq istəyirəm bura Lili və Emili, 3 yaş yarım. Emili, 3 yaş yarım. Lan, bak, bir dakika. Karışma.
özü pasport idi. Və Əhmədli Aylin. Buradadır Aylin. Aylin gəl bura. Aylin. Aylin gəlsin. Allah mahrum olsun. Təbrik edirəm. Dəşik içək ilə gəlirəm. Sevinmək, bunlara hamısı yaxşı bizim uşaqlara. Ona görə mən bir fərqlənmə diplomunu müəllifini çağırmaq istəyirəm. Həsən Əmə Ayan. 5 yaş. Ən kiçik iştirakçı. Var mıdır? Ən burdur. Həsən Əmə Ayan. Çox sağ olun, Arif müəllim, Ağal müəllim, minnətdaram. Doğrudan da bugünkü sərgisinin təşkilatçıları olan, xüsusilə də Xətai Sənət Mərkəzinin yəni, direktoru Zahid müəllimin əvəzsiz rolu vardır. Və bu nöqtəyə nəzərdən mən istəyirəm ki, Zahid müəllim də özü ilə sözlərini desin. Buyur, Zahid müəllim. Əziz qaladalar, bilirəm ki, görürəm ki, hamımız sevindisindəsiniz. Çox maraqlı bir gündür. Bəlkə də bir yanaşma var, hamımız rahatsız. Yəni, belə bir hava var ki, valla bu sizin bu müsbət enerjinizi də geçir. Çox maraqlı bir səmimiyyət var. Biz sevindik ki, siz belə əsərlər yaradırsınız. Bu əsərləriniz, demək olar ki, bizim gələcəkdə böyük rəssamlarımızın yetişməyi üçün bir başlanğıcıdır. Hamımızı təbrik edirəm. Gələn tədbirlərimizdə daha çox faal iştirak eləməyinizi arzulayırıq. Balaca Ayan xanım təbrik elədilər. Ən yaxşı rəng duyğuna görə. Təzədən Ayan xanım təbrik edəcək. Bir də Ayan xanım gəlsin. Bayaq balaca iştirakçı kim olmuş? İndi rəng duyğuna görə. Atası Həsən müəllim də rəssamdır. Həsən müəllim rənglərin istifadə edən bu balaca xanımdır. Bir də təbrik edirəm balaca balaca. Naxçıvanın başdakı daima nümayəndəsi illi mövzu üzrə bir əsərə nominasiya mükafatı verəcəkdir. Buyurun. Ağa kişiyə var Əsmər. Əsmər. Əsmər Ağa kişiyə var. Ən yaxşı ideya seçiminə görə Fətiyev sahib. Ona görə də bir qərara gəldik ki, bütün təşkilatımız
məhz sərbəst fikir ifadə etdiyinə görə, əlləf fikrinə görə Aysel Dadaşova mükafat verir. Aysel Dadaşova. Əziz evladlar, əziz balalar, doğrudan da 2018-ci hər birimizin həyatında uğurlu, şirinli, altını, nə günlər olursa hamısı doğrudan da bu sərgidən məlum olur ki, layiqli işlər yerinə yetirilir. Və Xətai Sənət Mərkəzində qarşısına qoyduğu məqsədə mən deyərdim ki, uğurla layiq oldu və bu nöqtəyə nəzərdən biz artıq 2019-cu ilə qədəm qoyduq. Hər bir üzün yaradıcılığından uğurlar arzu edirik. Doğrudan da yaradıcılığı məhsullar olsun. 2019-cu ildə görüşənə qədər. Çox sağ olun, sərgiyə qədər.